Emektar artist Metanet İskenderli'nin evi yanı. Bir az akşamaza istinaden haber verir ki, ifaçı bir neçə il əvvəl baş veren hadisə barədə Show ATV verilişində danışıb. Yeni il ərəfəsində toydan gəlmişdim. Gərgin iş rejimində çalışdığım üçün yuxu dərmanı içmişdim. Yuxuya gedəndən sonra ev səhərə qədər yanmağa başlayıb. Qəfildən sanki kimsə məni oyatdı. İndiyə qədər hamı şokdadır ki, mən necə oradan sağ çıxmışam. Bu bir möcüzə idi.